Yeni bir mənzildə xoş gördük. Elmlər metrosu yaxınlığı Renesans Palas yaşayış kompleksindəyik. Burada 68 kvadrat ölçülü, 2 otağa düzəlmə, tam təmirli, əşyalı və texnikalı bir mənzildəyik. Hal-hazırda mənzilin qonaq otağını görürsünüz. Baxın, tam dolu bir mənzildir. Bu şəkildə 17 mərtəbəlidir bina, mənzil 10-cu mərtəbədə yerləşir. Gün düşən mənzildir, bunu aydın şəkildə görürsünüz. Sənəd kupçadır. Renesans Palas Elmlər ərazisinin ən gözəl binası sayılır. 1.5 hektarlıq geniş həyət yanı sahəsi, yeraltı dayanacağı, sürətli liftləri, səliqəli giriş hissələri və keyfiyyətli binası ilə seçilir. Qeyd etdiyimiz kimi burada qaz təsisatı yoxdur. Mərkəzləşdirilmiş istilik sistemi ilə və isti su ilə təchiz olunur. Bunlar hamısı komendant puluna daxildir. Mənzilin giriş qapısı burada yerləşir. Baxın, daxil olduqda bu şəkildə bir giriş dəhliz hissə bizi qarşılayır. Sağ hissədə 4 qapıdan ibarət belə geniş bir dolab hissə yerləşir. Baxın, paltar yuvan da bu hissəyə qoyulub. Baxın, belə bir geniş dolab hissədir. Və tam qarşımızda güzgülü açarlıq hissə yerləşir. Döşəmə qranit mərmər və spoiler. Solda isə üst geyimlərinizi asa biləcəyiniz belə bir oturub ayaqqabı geyinə biləcəyiniz bir dolab hissə var. Mənzilin mətbəx hissəsi bu hissəyə gətirilib. Qeyd edirəm, burada şaxta da mövcuddur. Havalandırma tamamilə düzgün qurulub. Lazım olan texnikalardan keyfiyyətlisini yerləşdirilib. Tam tavana qədər yığılmış mətbəx mebeli mövcuddur. Və lazım olan aksesuarlarla da tam şəkildə təchiz olunub. Elektrik sobası ilə yerləşdirilib. Burada baxın, bu şəkildədir. Döşəmədə qranit mərmər və istifadə olunur. Mənzil qanuni bir otaq olub, qeyd edirəm, 2 otaqda düzəlib. Buradan gəlirik, mənzilin sanitar qovşaq olan hamam tualet hissəsi yerləşir. Baxın, bu şəkildədir. Qarşısı açıq gün düşəndir. Qonaq otağını bir daha sizlərə təqdim edirəm. Baxın, belə bir gözəl qonaq otağı var. Kifayət qədər geniş sahəyə malikdir və gördüyünüz bütün təchizatlar təmin olunub. Çılçıraqlar olsun, pərdə olsun, soyuducu olsun, televizor, TV stand və digər yumşaq mebel dəstələri ilə təchiz olunub. Burada isə mənzilin yataq otağı yerləşir. Bura qanuni mətbəx hissədir. Yataq otağı olub, mətbəx girişdəki hissəyə gətirilib və yataq otağından eyvana çıxış hissə var. Baxış istiqaməti mətbuat istiqamətindədir, Almas Park istiqamətindədir. Gün düşən bir mənzildir. Qeyd edirəm, istilik sistemi də mərkəzləşdirilmiş istilik sistemidir. Burada isə yataq otağımız görürsünüz, hər bir detal düşünülərək tam şəkildə yerləşdirilib. Geniş bir qardırop hissəsi, yataq dəsti, çılçıraq, televizor, bəzənmə masası və soyutma sistemi həmçinin. Mənzilin ümumi sahəsi 68 kvadrat metrdir. Qanuni bir otaqdan 2 otağa düzəlib. 17 mərtəbəli binanın 10-cu mərtəbəsində yerləşir. Sənədlər qaydasındadır. Qiymət 339 min manat başlanğıc qiymətdir və real alıcıya endirim olunacaq. Mənzil haqqında bu qədər. Növbəti çəkilişdə görüşənədək.